Bəli, Anar Ələkbərov Yekaterina Mehriban Əliyevaya heykəl düzəltdirib. Görürsünüz də, razmərə, həzəmətin böyüklüyünə. Çünki bunlar xəstədirlər. Anar Ələkbərov qəhbənin balası həftə 8 mən 9 heykəl taraşlarla görüş keçirdir, milyonlar silir büdcədən. Xılan maşınlarla sərgi keçirdir, milyon büdcədən milyonlar uğruyur. Xılan maşın demişkən, Anar Ələkbərov, skuterimin passivnikləri xarab olubdur. İmkanım yoxdur düzəltdirməyə, qəhbənin balası. Skuter səs eləyir. Anar Ələkbərov da milyonları, milyardları uğruyur, qəhbə Mehribana heykəl düzəltdirir ki, Mehriban Əliyeva həmin heykəlin şeyindən oynasın. Qəhbə balaları qəhbədirlər.